Xəbər verildiyi kimi dekabr ayının 21-də Azərbaycan Kubokunun 8-də 1 final mərhələsinin Qarabağ-Moik görüşü Xankəndi şəhər stadionunda keçiriləcək. Artıq Xankəndi stadionu oyuna tam şəkildə hazır vəziyyətə gətirilib. Qapı arxasındakı sektorda isə Qarabağ-Azərbaycandır reklam lövhəsində biz qayıtdıq hashtagləri yazılıb. Məlumat üçün onu da qeyd edək ki, maraqla gözlənilən oyun saat 14:00-da baş tutacaq.